Salam əziz 9-cu siniflər, imtahana bir ay müddətindən az vaxt qalıb. Gəlin sizlə ətraflı yazıya düşə biləcək belə bir sual tipinə baxaq. Bu sual tipində funksiyanın, V teoreminin və müxtəsərin bir sıra qaydalarına diqqət eləyəcəyik. Sualımız simmetriya oxunun tənliyi x bərabər 1 olan fx bərabər x kvadrat üstəgəl bx üzərinə gəl c funksiyasının qrafikinə əsasən ifadənin qiymətini tapın bizə deyir. Simmetriya oxunun tənliyi x bərabərdir mənfi b böl 2a-dır. Deməli, izah əsnasında bilmədiklərinizi mütləq qeyd kimi götürün. Bərabərdir 1 verib bizə. Buradan b bərabər olacaq, çarpaz vursam mənfi 2a-ya. İndi isə qıraqda funksiyamı köçürdürəm. Fx bərabərdir x kvadratı üzərinə gəl bx üzərinə gəl c. Görürəm ki, burada x kvadratın əmsalı a 1-ə bərabərdir və 1-i burada nəzərə alıram. O zaman b olacaq mənfi 2. Mən b və a-nı tapdım. İndi isə qrafikin üzərinə baxıram. Parabolanın, baxın, parabolanın y oxunu kəsdiyi hissə bizdə c-dir. Yəni, c-miz mənfi 3-ə bərabərdir. c bərabər oldu mənfi 3-ə. Və mənim funksiyam düşdü bu hala. X kvadratı, b mənfi 2 idi, mənfi 2x, c də mənfi 3 tapdım, oldu mənfi 3. İndi məndən istənilən ifadəyə baxıram ki, x1-in kubu üzərinə gəl, x2-nin kubunu məndən istəyir. Bu mənə nəyə xatırladır? A kubu üzərinə gəl, b kubunu. Və müxtəsərin əlavə düsturuna müraciət edirəm ki, a üzərinə gəl b-nin kubu, çıx 3ab, vurulsun a üzərinə gəl b. Və indi ayla b-nin yerinə x1 və x2 nəzərə alıram. Olacaq x1-in kubu üzərinə gəl x2-nin kubu bərabərdir. x1 üzərinə gəl x2-nin mörtəzə kubu, çıxılsın 3 misillərinin hasili, yenidən vurulsun cəminə. Və mənim əlimdə belə bir kvadratik funksiya var və x1-in kubu üstə gəl, x2-nin kubunu tapmalıyam. Nəyə müraciət edərəm? V teoreminə müraciət edərəm. Çünki köklər cəmi və köklər hasilini görürəm. Köklər cəmimiz bizim nəyə bərabərdir? Əks işarə ilə x-in əmsalına, yəni müsbət 2-yə. Köklər hasili isə olduğu kimi sərbəst səthdə, yəni mənfi 3-ə. İndi, baxın, burada nəzərə alıram. Olacaq 2-nin kubu 8, çıxılsın 3 vur mənfi 3, yəni müsbət 9, vurulsun cəm yeni 2. Bu da olacaq 26. İndi gəlin son cavabımıza baxaq. Bizdən istənilən ifadəni köçürdürəm. Bizdə x1-in kubu üstə gəl, x2-nin kubunu 26 tapdıq. B ilə c-nin cəmini buradan görürsünüz ki, mənfi 2 ilə mənfi 3, mənfi 5-ə bərabərdir. Son cavab oldu 21.